Yay aylarında insan orqanizmi vitamin ve mineral çatışmamazlığından əziyyət çəkir. Bu vəziyyətdə zəngin vitamin mineral mənbəyi olan çağı bizə çox yaxşı kömək edə bilər. Çağının faydaları saymaqla bitməz. 1. Çağı qan sistemi üçün çox faydalıdır. Anemiya zamanı kömək edir. Onun tərkibində çox az məhsullarda rast gəlinən fol turşusu var. Fol turşusu qan artırma ya prosesləri üçün çox vacibdir. 2. Hamilə qadınlar üçün fol turşusu ən vacib vitamin sayılır. Sübut olunub ki, fol turşusu dölün sinir sistemində qüsurların inkişafının qarşısını alır. 3. Təbii liflərlə zəngin olan çağı bağırsaqların fəaliyyətinə çox müsbət təsir edir. Həzm prosesləri yaxşılaşdırır. Qəbizliklə mübarizədə kömək edir. Çağı arıqlamağa da kömək edir ki, bu səbəbdən dietoloqlar bu yarpaq tərəvəzi pərizlərdə tez-tez istifadə edir. 4. Çağı qanda şəkərin səviyyəsinin təmizlənməsinə kömək edir və bu səbəbdən şəkərli diabet xəstəliyi olan insanlar üçün çox faydalıdır. 5. Çağı insanın sinir sisteminə də müsbət təsir edir, yuxunu tənzimləyir. 6. Öskürək və bronxit zamanı çağı şirəsi çox yaxşı bəlğəm gətirici təsir edir. 7. E, A, C kimi antioksidant vitaminlərlə zəngin olan çağı orqanizmdə gedən qocalma proseslərini ləngidir.